Bu iki qardaşın var dövləti həddindən ziyada vardı. Geycana bir dərdlər vardı, o da evlatsızlıq dərdi. Həsən Sultan böyük qardaş, Əhməd vəzir isə kiçik qardaşıdır. Gün ötür, ay dolanır, yarı sinini iki qardaş ötüb keçmiş, heç birinin evladı dünyaya gəlmir. Bir gün Əhməd vəzir çox belə bir kef halda oturub öz-özünə fikirləşirdi ki, bizim yığdığımız bu var dövlət, bu qənimət kimə qalacaq? Heç birimizin evladı yox, iki qardaşı. Bir nəfər bir anda nökər gəldi ki, bəs ana, qapıda bir dərviş səni görmək istəyir. Adətən dərvişlər payadan dərviş olar, əl atı cibindən vəzir adam da var o dövlət, iki ayı, əl atı cibindən gözü olunur. O, apar onu yola tərk etsin. Mənə nə ehtiyac var? Nökər getdi, təkrarən qayıdıb gəldi, əlində də qızın oğlu dedi ki, aha, qurban olum sənə, bu belə bir söz deyir ki, mən pay verin dərvişlərdən, payalan dərvişlərdən döyürəm. Tərzi götürdü, vəziri dərviş olan pay verən dərviş, bu mümkün olan döyür. Tez özü qurban gəldi vəzirin bu dərvişin qulluğuna, salam mələk, gəlir ki, salam, baxanda üzünə gördü, doğrudan da bu. Pay verən dərviş oxşuyur, üz gözündən nur yağır, Allah nur var bunda. Salam kəlamdan sonra dedi ki, Əhməd vəzir, sənin dərdin ağır, mən bilirəm. Sizə evlatsızlıq qismət olubdu. Mən sizə pay verməyə gəlmişəm. Əl atı cibindən bir qırmızı alma verdi Əhməd vəzirə. Dedi ki, bir xahişim var, bu almanı qardaşım Hətəm Sultanından və hər iki yüzün həyat yoldaşınız bir yerdə olmaq şərti ilə dörd nəfərə bölüb yersiniz bu almanı. Bəli, ondan sonra Allah Teala sizə evlad əta eləyəcək. Dərviş bunu deyib yox olub getməkdə olsun. Əhməd vəzirə təzəcə almaya baxıb otururdu, bir də gördü qapı asıldı, həyat yoldaşı girdi içəri. Həyat yoldaşı içəri girən kimi baxdı ki, evi elə gözəl bir rayihə bürüyüb cənnət. Cənnətdən gələn tamdır, cənnət iyi gəlir, dedi ki, nədir bu Əhməd, nə söhüb, nə iyidir, nə qoxdu bu? Əhməd cibindən almanı çıxartdı, dedi Allah Teala tərəfindən göndərilir. Dur gedək qardaşımızın yanına, Hətəm Sultan böyük qardaşdır, bayaq dediyim kimi. Bu həyat yoldaşını götürüb gəldi Hətəm Sultanın qulluğuna. Hətəm Sultana vəziyyəti danışdı Əhməd vəzirkar, Allah Teala tərəfindən bizə verilən bu tamdır, bunu biz tam eləməliyik. O da həyat yoldaşını çağırdı. Dörd nəfər arasında həmin bu alma bölündü, yeyildi. Aşıq dili yürək olur qadan alın, ay keçdi, il dolandı, belə deyirlər, 9 ay, 9 gün, 9 həftə, 9 saat, 9 saniyə keçdikdən sonra Əhməd vəzirin bir oğlu, Hətəm Sultanı isə bir qızı dünyaya gəldi. Bəli, uşaqlar dünyaya gələndən sonra Hətəm Sultan böyük qardaşını çağırdı Əhməd vəziri. Dedi, qardaş, qurban olum sənə, mənim qızım sənin oğlun dünyaya gəlib, bunları bir-birinə göbək kəsmək deyirəm. Yəni, əm qızı, əm oğlunu belə deyərlər ki, kəbini göydə məlakələr kəsir. Bəli, mən bunları göbək kəsmə elədim burada. İki qardaş əhd peyman eləyir, uşaqları dayələrə tapşırırlar. Adətən uşaqlar anadan oğlandan sonra bunlara ad qoyma mərasimi keçirir. Ad qoyma mərasimində də müxtəlif adamlar toplanır. Seyid-i şeyxlər, mullalar, qazilər, alimlər, qarlar. Qarlar da müxtəlif cür olur, bilirsiniz. İman Quran nəsib olmuş qarı, üzdən və elə qarı da var ki, şeytanla 15 ay yoldaşlıq edib, 45 tümən şeytanın üzü qarıya borcdur, belə qarılar da var. Amma ağzı xeyrxalq qarılardan bir nəfər gəlib, uşaqlara ad qoyur. Əhməd vəzirin oğlunun adını Tahir, Hətəm Sultanın qızının adını Söhrə qoyurlar. Bəli, adı ilə qarısın deyir, uşaqları dayələri tapşırırlar. Dayələrin himayəsində böyüyən uşaqlar 7-8 yaşlarına gəlib çatır. Uşaqlar 7-8 yaşlarına gəlib çatandan sonra bir yaxşı, adlı, hörmətli, təhsilli mollanın yanında, molla məktəbində bunları məktəbə qoyurlar. Uşaqlar məktəbə gedib gəlirlər, yavaş-yavaş yaşa doldursan. Yəni o uşaqlıq dövrü keçdiksən, bunların arasında o uşaqlıq məhəbbəti sevgi məhəbbətinə çevrilir. Yəni bir-birinə artıq sevgi bəsləməli olurlar. Dastanların əksəriyyəti məhəbbət dastanında hamımıza bəllidir. Bugünkü danışdığımız Tahir və Zöhrə dastanında bizim məhəbbət dastanlarımızdan ən gözəli, ən belə şahı hesab olunan dastanlardan biridir. Bəli, molla da ki,
Bunlara dərs deyən molla gözü zöhrədi idi, oğlu üçün istəyirdi. Yəni bunu istəyirdi ki, oğlu üçün alsın. Şübhəsiz Hətəm Sultanın qızıdır. Hamı bundan qovma olmaq istəyir. Sultan kimi bir adamla, Hətəm Sultanla. Və bu uşaqların arasında olan bu münasibəti görür. Bir gün gedir Hətəm Sultanın qulluğuna ki, Hətəm Sultan səhərdən etibarı Zöhrəni mollaxanaya bıraxma. Niyə? Deyir, niyəsi yoxdur ki, mənim canım çıxar, gəlib dərsi deyərəm burada, qardaş, sənin neyi olalım, sənin uşağın təhsili lazım, dedi, bəli. Dedi, canım çıxar, gəlib, bax, o gül bağçasında mən dərs deyəcəm Zöhrəyə. Axı səbəb, dedək ki, səbəb budur ki, qoyma gitsin də, qardaşlar. Hətəm Sultan da bu, bilirsiniz, o vaxtdan mollalara, ümumiyyətlə müəllimlərə, təhsilli adamlara hörmət həmişə böyük olur. Hətəm Sultan da sultan olmağına baxmayaraq buna bir müəllim kimi hörmət edir, molla kimi hörmət edir. Bəli, səhərdən itibarən Zöhrəni dərsə buraxmırlar. Zöhrə ilə Tahirin həmişə məktəbdən uşaqlar məktəbə gələnə qədər bir müddət vardı ki, o müddətdən qabaq gəlib görüşərdilər. Yəni Zöhrə ilə Tahir görüşərdilər, söhbət edərdilər, yəni uşaqlar yığılıb gələnə qədər. Səhər Tahir gəldi, o vaxt ki, hər gün gəlirdilər, gördü ki, Zöhrə gəlmədi. Yollara baxdı, xeyla, xəbər yoxdur axı. Nəyə görə gəlmir, niçin gəlmir, səbəb nədir? Bir xeyli gözləyəndən sonra gördü ki, məktəb uşaqlarının, yəni mollaxanaya gələn uşaqların qabağı karvan qabağı kimi açıldı, amma Zöhrədən xəbər yoxdur. Elə bir Tahirin qəlbindən qara qanlar axdı. Yollara baxdı, Zöhrədən xəbər yox. Aldı görək, bu məktəb uşaqlarına nə deyir qadan alır? Məktəb uşaqları, məktəb zadələr. Məktəb uşaqları, məktəb zadələr. Mədəlilər gəldi, zöhrər gəlməni. Görüm, bərbad olsun, onlar uşaqları məktəb zadalar. Nədən illər gəldi Zöhrəm gəlmədi görüm, bərbad olsun mollaxanalar. Nədən illər gəldi Zöhrəm gəlmədi, molla o tərəfdən dərsin vaxtı idi. Tahiri bu cür oxuyan görüm, çıxartdı cilindən dərdərkəsi vardı. Tahirin dilindən nə çıxır köçüdü dərdərkəyə, xəbər verəcək yaxın. Hə, oxuyur, çalır, lan. Dərdərkəyə köçüdüməkdən xəbər olmayan Tahiri qadın aldı görək. Ben bilirim atası yolu kaybetti. Ben bilirim atası yolu kaybetti. Salım Allah kendim yaman deyipti. Salım Allah kendim yaman deyipti. Atası onu döyübdü. Çün zalim molla gedir yaman deyibdir. Ağlamaqdan əlif, əlif düzə deyirlər qadan alın. Ağlamaqdan əlif qəddi məyifdir. Nədən illər gəldi? Zöhrəm gəlmədi, molla tərəfdən hədələyir onu. Dey, dey, dey. Hə, gör baş bax, onu deyirsən, deyir. O cürəyin daha, ayrı xəbər yoxdur. Açılan çiçəklər baharla yanlar. Oh,
çiçəklər, baharlar, yazlar, ağlamaqdan taylin çümüyü sızıldar, sizə qurban olun xırdaca qızlar. Nədən illər gəldi? Zöhrəm gəlmədi, zəngi çaldım onlar, keç üçünfə. Bəli, uşaqlar sinifə keçən kimi çıxartdı taylin. Dedi, dünən keçdiyimiz dərsin adı neyim? Dedim, Allah, valla dilim ağzımda dönmür, nə bilim, dünən yox, bir gün şey olmalısın. Dedi ki, səhv eləmirəmsə dünən cim hərfini keçmişdim. Dedi, valla cim, siz cim, başa sımıram ne deyirsən. Dedi, bəlkə əlif deyəsən, əlif birinci əlif var. Dedi, əlif atamın atasını öldürür, sən öləsən, valla düşür, düşərəm rüzgarın üstünə. Əlif o, babamın babasının öldürən qatilin hayfını alarım sənə, nə çəkim belə. Valla gördü, o. Tahirə əlifba filan fəssərkar eləyən halda dör, atasını öldürür, sən öləsən, valla düşür, düşərəm rüzgarın üstünə. Əlif o, babamın babasının öldürən qatilin hayfını alarım sənə, nə çəkim belə. Valla gördü, o. Tahirə əlifba filan fəssərkar eləyən halda dör, dərsi 4 saat, 5 saat dərsi var idi. 2 saatdan başdan soğudu eləyib, özün çatdırdı gül bahçasına qədəmanı. İşin nə yerdə vaqi olmağını hiss eləmişdi Tahir. Bu da deməli xəbəri olmadan mollanın arxası isən gəldi, gördü gül bahçasında Zöhrə xan. Tahir Mirzənin yolunu gözləyir. O vaxt bilirsiniz ki, mədrəsədə oxuyanlara Mirzə deyərlər, yəni təhsili olan adamların gözündə də Mirzə deyirlər. İki nə yerdə olmağın bilən Tahirlə Zöhrə bir nar ağacından 40 çubuq kəsdilər. Zöhrələrin tutdu gözünə döndüyüm Tahirdə bu 40 çubuğun hamısı sığınacaq mollağı döyüb. Əllərindən bir təhər qopan molla özün çatdırdı, cuğul simon adında bir nəfər vardı, üzlədir ha. Bu cuğul simonun işi cuğul adından cuğuldu da, özdəki bilir yüzdən iraqlardandı, bunun işi peşəsi nə idi? Yəni, adam arası qatmaq, öy yıxmaq, qan salmaq, yəni belə-belə işlərdən çatdırdı özün cuğul simona, dedi, qardaş, başıma belə bir əhvalat gəlir, dedərə, o iki qardaşın bir-birinə olan məhəbbəti məni də ağrıdır. Onların arasını vurmalıyam, bığımın altından keçdə, yəni sənin varına, dedi, sən öləsən, nə qədər istəyirsən, qızıl verəcəm, sən bu işin öləsinə gəldi, boş üçün. Axşam da bunlarda qonağa olacaqdı, yaxşı bir məclis açılmışdı, Hətəm Sultan qardaşına sifariş göndərmişdi ki, axşam gəl, bu işdən də xəbəri vardı. Deməli, Cuğul Simonun, çünki Cuğulun hər işdən xəbəri olur qadan alın. Özün çatdırdı Əhməd Vəzirə deyəyi, qardaşım məni göndərib, tapşırıb ki, silahla gəlsin, başında neçə nəfər dəstə varsa, hamısını silahla gətirir. Nə olur, nə məsələ duydurdu qardaşım, nə bilim olur, Sultan adam özü bilər. Bəli, bu da ətrafından nə qədər ki, əyranlar gedəcəkdi, yəni ətrafında adamlar vardı, hamısı silahlandırdı, yəni qardaşım onların üçün üstündən düşmənləri gələ bilər. Nə bilsin, onun xəbəri yoxdur xəbərdən. Bəli, bu tərəfdən də gəldi Hətəm Sultana dedi ki, ölüm dağılmasın sən, qardaş deyirsən, Allah bizi gözünü qardaş götürər. Nə qardaşlar, qardaşın səni öldürüb yerimə keçmək istəyir. Ola bilməz dedi sən, de gələ, əgər onun üstündən silah çıxdı, ba mən deyən doğrudur. 12-sə qızılım səndə. Yox, əgər onun üstündən silah çıxmadı, o qılıncınmı bu boyun? Vırarsan boyun. Həqiqədən alın, o vaxtın şahları da hakimiyyət belə bir şeydi, kürsü belə bir şeydi ki, hamıza bəllidir də qadın alın. Kürsü üstündə şahlar həmişə oğlunun gözünü çıxardı, oğlunun başından keçib. Kürsü dəhşətli şeydi, qardaş falan onun öhdəsindən gələn şeydi. Öv, istəyi məhəbbəti yəni. Bəli, məclis quruldu, Əhməd Vəzir adamları ilə gəldi. Əhməd Vəzir gəldi, gördü Hətəm Sultanın halı heç özündə deyil. Qəribə belə sirsifəti, qardaş, salam bilək, bir təhər salamını aldı, keçib əyləşən kimi nə qədər ki adam gələcəkdi, hamısı gəldi, toplaşdı. Toplaşan kimi əmr verdi Hətəm Sultan ki, axtarılsın bütün adamlar, kimin üstündən silah çıxsa darağacı qurulsun. Belə deyəndə Əhməd Vəzir qalxdı, qardaş, başıma dönün, məndə silah, dedi, bir darağacı asın. Qurun darağacını Əhməd Vəzir darağacına. Nə qədər yalvardı ki, məndə günah yoxdur, bulan dedi ki, Cuğul Simon işin görmüşdü qadın alımda, izlənilər işin görmüşdü. Bəli, Əhməd Vəzir çəkdilər, darağacına başını kəsdilər, üzücdən min davraq, həyat yoldaşını da gətirib başını kəsdilər. Molla dedi, öy,
Allah yıxmasın dedi, sən nədir bu ilanı öldürüb balasını salamat qoyursan? Tahir bəri gətirgən dedi, əsas başı kəsilməli Tahir deyin tükürsün, böyüyəndən sonra bu gürzə olacaq, bilmirsən, başa düşmüşsən dedi sən? Həsən Sultanın da fikirləşmək halı yox idi. Yəni elə pis bir vəziyyətdə idi qadın alım. Nə qədər axtardılar, Tahir Mirzəni tapa bilmədilər. Axırı nəhayət gəlib Gülşən bağçasında Tahir Mirzəni, yəni Zöhrə xanım Tahir Mirzənin başını dizlərinin üstünə qoymuşdu. Tahir yatmışdı. Elə bil ki, cənnətdə idi. Bax, belə bir gözəl halda cəllatlar kəsirdi başının üstünə. Az duruz onu! Duruz onu dedin, Allah yıxmasın dedi sənə. Darağac qurulub səhərdən dedi, ələk fələk eləmişik, dünyanı tapan mürük. Bu nədir, burada? Dedi, dəyim onuna qurban olum, mən özüm duruzacaq. Nətəm? Deyirəm xəbərin yoxdur xəbərdən, gedib işlər xəbərdən. Gedib işləri dəbərdən, nə əmirsən bal şəkərdən, nə yatmısan əmim oğlu, deyə də az oxuma baxdı deyin. Kişi darağacın qurub orada gözləyir, yox, xəbərin yoxdur xəbərdən, ayrıqda xəbər verir, bundan ötürü gəlmişim də. Dedi qurbanalım, deyəmin. Başındakı tirməş aldan, başındakı tirməş aldan, başındakı tirmək haldan, üzündəki qoşaq haldan, nə əmirsən ləbi baldan, nə qanırsan? Əmim oğlu deyəndə üzündən, gözündən axan yaşdan iki damla düşdü Tahir Mirzənin üzünə. Tahir Mirzənin nə xəbər var, xəbər var dünyadan, oxumaq səsi də qulağına çatmır. Elə bildi yağış yağır. Bazı gözlərinə sandı. Mən Zöhrəyəm, qələyəm, qaçdı, mən Zöhrəyəm, qələyəm, qaçdı, qarğı saçdı. Baxır məli gözü yaşdı, baxır məli gözü yaşdı, sən qoyarsan əmin olum, baxır məli gözü yaşdı, sən qoyarsan. Gəzəm gələm qaçdı, gərdəndəki qarğı saçdı, axın məni gözü yaşdı, sən qoyarsan. Əmim oğlu deyəndə Tahir gözlərini açdı, baxdı, gördü, öyündə alınmasın sən. Cəllatlar başının üstündə sıyırma qılınc,
Seyid rəhmətlik deyir, yarı görmək də bəla, görməmək də bəla, Seyid ardış yıxılır, o da bəla, bu da bəla. Bu molladan qorxusu vardı. Nədir dedə, dur düş qabağımıza. Dur düş qabağımıza dedi, sənin atom da tarazadan döymüş, özün də tarazadan döysən, sən mollanı döyürsən bir. Atom silahla gəlir kişinin üstünə, gəl. Bəli, Tahiri əl qolu bağlayıb, aparırlar. Bunların yoldaşları eşidir. Yəni, bunların o mollaxanın dostlarından yoldaşları var. Eşidirlər ki, Tahiri ölüm ayağına aparırlar. Hamısı axışıq gəlir. Zöhrənin ətrafında minnətə gitmək istəyirlər ki, təmsultana, xahişə minnətə ki, bunu öldürməyəsən. Zöhri ilə bərabər Tahir qabaqda qolları bağlayıb. Gəlir, görür ki, öyündə alınmasın. Atasının başı bir tərəfdə, bədəni bir tərəfdə, anasının başı bir tərəfdə, bədəni bir tərəfdə. Deyir, əcəllatlar, vurun bunun boyunu. Deyirəm, atam öldürmüsən, xanəm yalandıralar, öldürmüsən, xanəm yalandır. Amma bu qisasda qiyamətə qalandı, gəl öldürmə mən yazıram, xanəm. Təqsirim yox, bey günaham, canəm. Yedə, nə təqsirim yox, bey? Atun silahla dövlət çevrişdi, gəl. Özün də morlarını kökə salmışsan, təqsir yoxdur. Anlı görəkədən alın, kirli bəndi, ne dedi? Könül dost yoluna salıb sədalar, məktəb uşaqları, məktəb zadalar, onlar gəlib iltimasa. Xanəmi, təksirim yox, bey günaham, cənəmi. Nə qədər millət toplaşmışdı ora? Ağzı xeyrxah sülduan adam var. Seyid şeyxlər, mollalar, qazilər, alimlər. Qurban olmuşa, görürsən bu uşaq eləcək, yalvarır, ağlayır, əksin. Bəlkə ona imdad edirik, ilanı öldürüb dedi balasını salamat qoymaq olmaz. Aldı üçüncü bəndi görək, Tahir necə gəlir? Yeah.
kimi səsə gəlirdi. Telləri gərdəndə əsə gəlirdi. Ayaqlar iltimasa gəlirdi. Gözəl Zöhrən yoldaşı ilə. Xanəm, təksirim yox. Beyginaham cənəmi, bayaq dediyim kimi əyləşənlər hamısı yalvardı, yaxardı. Qadınlar vardı, örpək atdı, Ətəm Sultan məlum aldı. Örpək qeyrət rəmziydi, bundan keçmək mümkün döyüdü. Yalvardılar, yaxardılar, o yandan Ətəm Sultanın öz həyat yoldaşı da gəldi örpəyin altında ki, kes bunu günahından, bunda günah yoxdur, təqsir yoxdur. Dedi ki, madamı qədər yalvarıb yaxarsız, o mənim ölkəmdən çıxıb yetmərdi. Qarayman dayaq nə qədər olsun desin və iki nəfər cəllada tavşırdı. Dedi ki, mən bu cəmatın bu tənəsindən qorxuram, bu cəmat hamısı xaş edir. Bunu Qarayman vilayətindən çıxardan kimi, yəni mənim ölkəmin sərhəddindən çıxardan kimi boynu qurur. Bunun iki nəfər qulu da vardı. Tahir Mirzə o qədər mehriban adamdır ki, bu qulları həmişə öz qardaşı kimi baxır. O qədər çox istəyirdi bunları, bu nökərləri. Bunlar da dedi ki, Tahir hara biz ora, biz ona getməliyik. Bəli, belə deyirlər bəzimdən, yüngül qiymətdən ağır nəyi vardı Tahir, nəyi olacaqdı? Atası o kökdə öldürülüb, anası o kökdə öldürülüb, heç nə götürə bilmədi. İki elə qulu ilə, bir də iki cəllanla gəldilər, çıxdılar. Qarayman vilayətinin, yəni o vilayətin sərhəddinə. Döndü cəllatlara, dedi qardaş Allah, ki, zaman özündə diyarını qurmuşdu. Sən öldürməli, tapşırı verir. Yani şey başladı, dedi sən, bəs belə tapşırı, dedi ki, dedi, əvvəl-əvvəl sənin qulların öldürücük, sonra sən öldürür. Belə deyəndə Tahir dedi, yox qadınam, nə alam, öldürücük, əvvəldənin başını kəsin, sonra mənim qullarım. Onlar mənim qardaşlarım, onları mən özümdən artıq istəyirəm. Dedi ki, əvvəl onların başını kəsəcək, qaldı görə bir döyümə kərəmin əzizə qadın alın, nə deyil? Hökmüyle gelen cəllatlar, öldür məni, aman qulu öldürmə, yerdə qalmaz belə amanlar, ahlar, öldür məni, aman qulu öldürmə. Aldı görək ikinci bəndi, necə yalvarır, necə xahiş edir. Hər tərəfə baxarlar,
Şirin canın eşk oduna yatarlar, günahsızlar, kanlarını qorxarlar. Öldür məni, aman qulu öldürmə çəkdi, qulun hər ikisinin başını kəsdi cəllad. Cəlladın biri çox insafsız, mürfətsiz, qəlbində, könlündə Allah xofu olmayan bir adamıdır. İkisini də öldürdü, aldı görək qadan alınır. İkinci bəndi necə deyir bizim Tahir. Burada bildirdin, ağladıban, çeşmim yaşın sildirdin. Nə insafsan, qullarımı öldürdün, çox yalvardım, aman qulu öldürmə. Cəlladın obrusu dedədə, bu qulları öldürdük. Biri biraz insaflıydı, qəlbində Allah olan adamdır. Yaxşı uşaq xeylağdı, birdən səhər bizdən soğuşdu gələ. Mən bəlkə hissənmişdim, bəlkə əsəbi bir haldaydım. Yaxşı, mənim bu doğma qardaşım oğludur, özə qurbanla, qazanla tapılan adamdır. Əkşi, indi siz nə tərdik düz öldürdünüz, verin bunu mənə, Tahir. Bax, necə cavab verəcəksən ona? Bunun da ağlına baxdı, dedi, nə tər məqsədin nədir? Dedi, gəl buna, deyək qardaş, yer çıx yedinə, sən Allahım, buraları hərrəmə qayıdır, gəlmə. Dedi, bir çox quşdan zotdan bura, qanından bunun köməyini buluyor, bura Allah da başında yaşayır, öldürdüyü də nə bilsin orada? Dedi, hə, canınız, olar. Dedi, cibində nəyim var? O vaxtdan var, bu rüşvəti. Cibində nəyim var, dedi, ver gəlsin. Azad eləyirik səni. Tahirin də qadan alın, nəyə olacaqdır cibində? Olanın olmazın bunlara verdi, dedi, bax, üzü anırıb o tərəfə salar. Bəlilərə yox, anırını bəyin elə. Bəli, Tahir gəzə, gəldi, ham verdi sövdəgər, adında bir nəfər sövdəgər vardı. Bilmir, xəbəri yoxdur, bunu qəsir sarayına çıxdı. Qəsir sarayının daha doğrusu aşağı tərəfini gördü, bir çarxovuzun suyu da axır, yəni arx axır gedir. Arxın aşağısından gəzə gəldi çıxdı, o Gülşən bağı deyilən gözəl bir bağçıya, gözəl bir bağa. Getdi, oturdu çarxovuzun üstündə. Baxdı çarxovuza, gördü çarxovuzda ördəklər üzür, quba qazlar üzür, yəni öz vətəni, öz eli yadına düşdü Tahirin, qadın hanım, görək Tahir, nədir? Vətənimdən cida düşdüm, qan ağları illərim mənim, bülbül kimi o gülkəndə boş qaldı güllərim mənim. Nərgiz xanımı bu xan verdi, sövdəgarın qızının adı. Bu da oturmuşdu evdə, bunun bir kənzi vardı. Aha,
daha doğrusu 40 kənizi vardı bunun. Biri ən yaxın dostudur, yanında Dedaz. Qulağıma nə gözəl səs gəlir, deydi. Hardan gəlir o səs? Dedi, xanım, deyəsən, Basadan gəlir. Dedi, sən ola bir özüyü o, gör o oxuyan kim, hardan gəldi çıxdı, yəni? Kənar bir yerdə idi bunların qəsir sarayı. Bunlar adam zat görmürdü, yəni elə 40 kənizi ilə Nərgiz xanım orada. Atası da həmişə sövdəgarından məşğuludur. Kənizin dadı Səlminazdır qadın hanım. Səlminaz gəldi çarxozun yaxınlaşanda gördü ilə ahpərbərlikar. Bir gözəldi 19-20 yaşlarında cəman bir oğlandı. Şəkli düşüb suva, elə bil ki Yusifi Kənandı. Tahirin də xəbəri yox. Oldu, qaynadı peymanəm doldu, sağımda solumda öldü növcəvan qullarım mənim, qayıtı dedi xanım, qulağı o səslər, orada nə oxuyan var, nə çalan, dedi az nə qarabasma da, oradan şükürlə, nə olsa necəm, səs gəl, dedi, yox, ataman amın yoraqdı, dedi sənə qarabasma, səs zad yox, üzr istəyirəm, məqsəd nə idi, özü geçsin Tahirlə, dostlaşsın, yəni oyuna məhəbbət qursun, onunla ailə qursun, yəni Nərgiz xanımın başını anladırdı Tahirdən qulaqlaşdırmaq üçün. Qadın hanım, Tahir üçüncü bəndi, Tahirin də nə xəbəri var bu gedişdən, bu işlərdən Tahirin xəbəri yoxdur. İkinci bəndi deyil. Tahirimiz həm. Sinəsi odlar dağında, qaldı hovuz ayağında. Sonalı göllərim mənim dedi, çəpəli bir çəpər. Deməli, mənə qara basır deyim, mənə aldadırsan, durub an. Gəldi hovuzun üstünə gördüm, dağılmasın sən, vəşi nə qara basmaq. Salam kəlamdan sonra Tahir, kimsən, nəcisən, Tahir başına gələn əhvalatı söylədi. Bu anda xanverdi sövdəgar, sövdəgarlardan qayıdırdı. Gəldi, girdi Gülşan bağçasına gördü də, Nərgiz xanımın yanında Nərgizdən 5 dəfə gözəl bir nəfər oğlan. Qaşla, gözlə başa saldı ki, abala, ha qızım, nədir, nə məsələ? Kimdir bu? Thank you.
Göndərdi Zöhrə xanım ki, git gör. O qapının elçi daşının üstündə oturan kim onun ağzında qıdığının elçi daşı da oldu. Elçi daşının üstündə otursun. Kəniz gəldi, baxdı qarı bir gözün altı ilə kənizə, gördü qarının baxışı o baxışdan döyür. Qarda nəsə söz var. Yanaladı qarıdı, qar nənə, nə məsələdi dedi ağız, ağızdan böyükəmsən, yoxsa fırdırəmsən. Dedi, valla sir var, sir var da. Dedi ki, sənin canısın, dünya malından səni belə day qəni eləyəcəklər. Nə məsələdi? Qulağına yavaşca qadın, amma qarlarda da çox söz qalandır. Qadınlar da elə bir tərəf görsən, ciddi-ciddi bir deyək, hə, bəli, boğaz məsələsidir. Dedi ağız, Tahir gəlib, çatdır özü Zöhrəyə. Da qarın ikinci sözün soruşmadan özün bağlaşdırdı Zöhrəyə. Mələk Simadır bu kənizin adı, Mələk Sima. Girdi Zöhrənin otağına gördüyüm da olmasa, Zöhrə yatıb elədi ki, xab içində, yuxuda, necə yatsın onu? Xab içində, yatan Zöhrə, oyan Zöhrə, yarın gəldi dərdi qəmə batan Zöhrə, oyan Zöhrə, yarın gəldi Zöhrə, yuxuda belə ahtoran nəsə səs eşidir. Amma şirin yuxuda yatıb qadın alın, rüyada elə Tahiri görürdü, Tahiri rüyada yuxuda görürdü. Aldı görək, deyir, müşküllükün haq bitirdi müddəsin qarı gətirdi. O dəli çoban getirdi, bu çobana dəli çoban deyərlərdi. Yəni, onun çobanının toqquz deyirlər, yoğun başı iki batmandır. Yəni, onun qoyun iqrarında olanda, onun səsindən, köyündən, deyindən, canavarda, qurtda, sağda, ora yanında şey olmaz. Ha, belə çobanın gözümünü dəli çoban deyirdi. O dəli çoban getirdi, oyan Zöhrə, yarın gəldi, aldı görək. Ahrıncı bendi. Sövdüm yetti. Sima, oyan, Zöhrə, yarın gəldi Zöhrə, Hövrana çıxıdan ayrıldı. Baxdı, gördü ki, o qədər şadyanalıqla Mələk Sima oxuyur, ağız, nədir qurban olum sənə, dedi, mışdılığımı ver. Mışdılıq da nə olacaq, 7 ilin bağlı xərazi ilə hazırlanmış boynunda bir boyun bağı vardı ki, üstü tamamilə brilliant qaşlı.
Deyəlim, dey görüm nə məsələdir, qurban olum sənə Tahir gəlib, deyən kimi açıb boyun bağlı, dey, rahatsız hələ bu. Elə belə peşləşdi, muşduluğun sonradı baş oldu. Aldı görək qadın alın, dey. Nə deyir? Zöhrə nə deyir, Aysa? Zöhrə bunun bax bu xoş gəlişinə, bu xoş xəbər gətirməyinə, Mələksinə hanıma, nə deyir qadın alın? Görəm, nə vaxt gəlir Tahir? Qaldı o birisi məndə usta, necədir? Mükafatını alır, ə qurban olun, qarni. Qarı gəlir Zöhrə, qarni. O ayaqlarına qurban olun səni, sürünür qarni, ayaqlarından öpür.
o ayaqların Tahir'in yanından gəlir. O gözlərə qurban olan gözlərindən öpür, bu gözlər Tahir'i görür. Qarı nənə, bəs nə tər dedi ki, sən çox səs-küs alma, mən onu öz qızımın paltarında gətirəcəm. Sən qulluğa, kəniz gətirirəm səhər için göya. Bax, sözə göz alma, ha. Deyə təşir qurbanın üzərə, sən gədir, çıxar gələn bura onu. Bəli, Tahiri öz qızının paltarında gətirdi Zöhrənin qulluğuna. Tahir gedəndən bəri Zöhrənin nə qaş açılırdı, nə qabaq açılırdı, kəmsə qərqə getmiş kimi fırlanırdı, gəzirdi. Tahir gəlib bunun yanına çıxandan sonra Zöhrə gül gündən çiçək kimi açıldı və bir gün gördülər ki, iki gün, üç gündən sonra Zöhrə xal çıxardı. Xal çıxardı usta, nə deməkdir? Bir sevincdən, bir də haşa üzüzdən, dəhşətli kədərdən adam xal çıxarda bilər. El adətidir bu, eldə deyilir. Yəni, həddindən artıq bir adam sevinsə o xal çıxarda bilər, bir də həddindən artıq İraq belə bədbəxt bir hadisəyə düşsə xal çıxarda bilər. Bir gün baxdılar ki, Zöhrə xal çıxardı. Zöhrənin xal çıxardılması ətrafdakı adamları hansı şübhə saldı? Çünki bu xal sevinç xalıydı. Bu xal kədər, qüssə xalı deyildi. 6-7 aydır Tahir gedən heç Zöhrə kədərdən xal çıxartmamışdı. Şübhələndilər də Zöhrənin otağına keşiksi qoydular. Yəni keşiksi nə? Güdüksü. Keşiksi yox, güdüksü. Yəni güdün, axtarın, görün bu nədən çıxardı bu xalı? Nə məsələdir bu? Bəli. Həmin güdükçü məsələni açdı. Gördün, indi almasın sən. Bəli, səhərdə, axşamda iki əmoğlu, əmqızı öz sevgi, məhəbbət mazəraları ilə məşğuldurlar. Bir-birinə sevirlər, sevilirlər. Bə xəbər saxtətəm sultanı, indi almasın sənə də. Bu xal o xaldandı. Bəli, xəbər saxtətəm sultan cəllatları göndərdi. Cəllatları göndərdi. Yalvardı, yapıştı kurban olun sənə. Dedi o xeyaz. Daha bu söhbət o söhbətdəndir, öldürəcək. Qalq qabağımızla bunu aparaq. Cəllatlar Tahiri aparmaq istəyəndə dedi dayanın kurban olun. Tahiri bir kəlmə sözüm var. Tahir dedi dayanı, səndən əvvəl mənim sənə sözüm var. Nədir? Bəy babamı öldürdü, olsun tacı taxtı tarmar yeri. Dost ağladı, düşmənləri güldürdü, qalmadı məndə bir ixtiyariyyət. Dedi, bəli, zalım atam bəy babanı öldürdü. Olsun tacı taxtı tarmar yeri. Dost ağladı, düşmənləri güldürdü. Məndə də qalmadı bir qərar yeri.
düşmənlər hər tərəfdən baxdılar. Şirin canım eşq oduna yaxdılar, o tacı dövləti tamam yıxdılar. Qalmadı canımda heç ixtiyar yeri. Aldı görək Tahir nə deyir? Səməndini minib çaparsan, bəndə olub sınıq könül yaparsan, sən kişi səni yad ölkədə taparsan, zöhrə çəksin burada. Ah, uzar yeri. Cəllətlər baxdı gördüyün dağılması, zöhrənin ağlaması, Tahirin ona qoşulub gözyaşı tökməsi. Dedə zalim uşağın, nələr alır? Bax, sözün aldığınız nələdir? Cəllətlərdən soruşur. Deyir, valla, maaşla da şah verib dedi ki, belə 10 ildə qazandığınızı bu gün versən, gelib deyərsiniz ki, getdik tapa bilmədik bunu. Cəlladın biri dedə rəhmətli yolladı. Millət hamısı rüşvətlə varranıb, dövlətlənib, mal-mülk toplayıb o da verir, qoy götürək də, dünya dağılmazıq ki, gidib gəlib tapdıq. Nariz alıb, yalnız alıb, hə? Səndən çıxmayana sonra kimi. Deyilə nə qədər verir? Nə qədər cəllatlar istəyirdi, ondan bir 10 dəvə də artıq. Zöhrənin qadınalım var dövləti həmindən ziyada, bunları yola salandan sonra dedi ki, bircə şey xaric edirəm sənə, nədir? Dedi, bunu buradan elə itirirsən ki, bax, iyi surağa qalmasın, ha, olsun bu rüşvətdir, burada aldıq səndən. Birdən ortalığa çıxsa ki, bu buradadır, Allaha and olsun, hamısın burnunuzdan gətirərlər, bilirsin. Dedi, Əşar Xaynur. Bunlar gələn gün böyük bir sandıq bağlatdırdı Tahir'sin. Gündüzlər Tahiri onun pəncərəsinin, yəni onun qəsrsarayının yanından dərya axırdı, dərya. Yəni çay axıb gelirdi, o vaxt buna dərya deyərlərdi, bilirsiniz. Gündüzlər böyük bir zəncirlə o qulpu deyirlər də, yəni o sandığın tutulan hissəsi qulpuna zənciri bağlayıb pəncərəsinin, deməli, çərçivəsinə keçirdirdi. Gündüzlər, gözülər əlinlə dartıb o dəryadan sandığı gətirdi, çıxardırdı onu sandıqdan yatırdırdı otaqda. Yəni, əvvəlki kim Tahir ilə bəsləyirdi. Qadana bir gün, beş gün, 10 gün, bir gün nə tərsə tələsdi Zöhrə, pəncərənin çərçivəsində zənciri yaxşı bağlaya bilməyib. Tələsliyindənmi, səs eşidinmi, nə tərsə? Gecənin bir aləmi ilə bir Zöhrəyə dedilər, azalımızı ayıb üzr istəyirəm, axşam üçün yəni. Dedilər, azalımızı bir ayıb bax, ayıb vaxtı gördü ki, pəh, zəncir açılır. Sandı o deyə gelir dərya içindir. Ara əl atacağım Zöhrənin, əl atacağım bir səmt bir yer yoxdur.
Nə axırsan silavdan, axı baxıb sən ümmana gidərsən. Əmanətdir qərq eləmə sandığı, tapşırıram. Səlimana gidərsən o tərəfdən Tahirdə sandığı qulaq asırdı zöhrənin bağlamanına. Günüm döndü ahvaya, cavankən ömrümü, qəddimi döndərdim yaya, aldım cəlladlardan, attım dəryaya. Tapşırıram, Əjdərxana gedərsən, tapşırıram, Səlimana gedərsən, qulaq asırdı. Tahir, Tahir o sandığın açar, salınan yerindən, baxdı gördü cəhəni, necə qarmaq yaşlı kürsən. Ummanla köz işindən bilər, axıb götürüb aparır tam sandığı.
yandığım, gecə gündüz eşq oduna yandığım məhəbbətlə at dəryaya sandığım. Bu yaparsın görüm Selim mənə neylər. Yəqin beləymiş qəzanın ki, gecə gündüz heç eyləmə təşmişi. Yunus'u dəryadan qutaran kişi göylü olsa, görüm Selim mənə neylər. Mən tahirəm sözüm yetdi tamama, şikayətim vardır qadir mövlama. Qoy sandıram, tulla məni umana. Qoy aparsın görüm sev, mənə neynər? Bəli, sev işində, ümman işində, söhbədə ağlaya-ağlaya qəsir sarayında, görək biçarə tahirin başına abalabancalar nə gəldi? Ümman sandığı aparmaqdan, sizə kimdən xəbər verim, kim padişahın qızı Banu xanımdır. Banu xanım çayın sahilində oturub bir neçə nəfər dostları ilə, yoldaşları ilə çayə tamaşa edir, çəmrə tamaşa edir. Bir də baxdılar, gördülər ki, dəryanın üzündə ləkə vurarlar, böyük bir sandıq gəlir. Qızlar başladı bir-birinə məzulaşdırmağa. O dedi, sandıqda qızıl demə, bu dedi, sandıqda paltar olsa mə, o dedi, sandıqda bu hələ bir əşya söylədi. Qızıl, gümüş var, dövlət olan. Bu Barı xanım dedi, dayan, bizə xarşım var sizə, dedi nədir? Dedi o sandığın içində, bəni insan olsa mə? Qızlar hamısı dedi, çərimizin ulduzu. O ki, bəni insanın sandığın içində bu çərimiş axıllarım var, bu çərimizin ulduzu dedi bu. Dedi nə deyir başında, dedi də bir söz edə. Bəli, sandığa yaxınlaşan vaxtı sandığa tor attılar, sandığa qarmaq attılar, belə deyək, çəkib sandığı öz səndləri tərəfdən çıxartdılar kənara. Sandığı kənara çıxandan kimi ağzını açdılar, gördülər, lahi pərbəyə gəlmə, sifkəmə yatdı ki burada. Elə bir gözəldi, elə bir gözəl oğlandı ki, yemə içmə xəddi xalına, gül cəmalına tamaşa elə. Allah Teala bunu boş vaxtında yaradı. Bir başına görüm sən, onu yaratdığı gündə heç bir insanı yaratmaqla məşğul olmuyor. Bak, belə bir gözəlin, gözəlidir. Deyir qadan alam, gözəlin də gelişi, duruşu, baxışı, dəbərişi, oturuşu, o da gözəl olmalıdır. Yoxsa gözəl var, sirdən sirətdən ay parçasıdır. Gün, günə deyirsən, çıxmır, mən çıxmır. Ay deyirsən, bak, mən varam, sən lazım deyirsən. Amma dindirsən, dili zəhəri vardır, qaçırsan ondan, o gözəl deyil. Gözəl də var ki, qədər alın. Bəli, daxilən gözəldir. Deməli, həm sifətdən, həm daxilən gözələ tam bütün gözəl deyirlər. Yarın üçün gözəllərə Allah da Allah heç bir əksibət eləməsə o qədər bəndə aləmən. Bəli, Tahiri görək kimi qədər alın, görək nə deyir? Günə. Söylə görüm kimlər salıb bu günə, oyan sandığından var əcəm oğlu, Dubayarova gəlmişəm, kəsilib hər yerdən əlacım mənim. Ayağım torpağın səcdə qılaram, əgər qəbul etsəm mehracım mənim. Xanverdiyə deyir, Nərgizin atası Xanverdiyə, söylə gərar. Aldıq ikinci bəndi görək, bizim Tahir necə deyir? Thank you.
sevər ördəyin, kim sevər qazın, kim sevər söhbətin, kim sevər sazın, pərdəy ismətdə bu nərgiz qızın, haq da bilir olsun, o bacım mənim. Yəni, xanverdi sövdəgara ona qardaş kimi münasibət bəstədiyin deyir. Xanverdi sövdəgarın baxır bir nərgizin üzünə, keçməli kürəkən deyir, axı qadan alım yəni. Deyir, əkşi, bu cür bunu əldən bıraxmaq olar. Qızım, dedi bəy, dedi, mən 6 ayın sövdəgarlığına gedirəm. Bax, çalış bu Tahiri, indi bax da, küşvə. Bilirsən ki, mənim bağımın 40 qapısı var. Yəni, 40 qapı deyəndə görünür, onun müəyyən yerləri var ki, oranı gəzmək məqsədi ilə. Deyir, 39 qapının açarın ona ver, 40-cı qapının açarın ona vermə. Bax, tapışırım sənə. Bəli, Xanverdi sövdəgər gedir. 3 gün, 5 gün, 10 gün, onsuz da hər yan sıxırdı Tahiri. Yer də, göy də, çəmən də, çiçək də, Tahirin gecə yatanda da fikrində zöhrə idi, duranda da fikrində zöhrə idi. Fikrin dağıdırdı. Bir gün gəldi gecə gördüyün dağılmasın, bir qapı var, qapıda kıfır. Çağırdı o Sərmünaz kənizi, Sərmünaz sahər idi axı Nərgiz xanımın. A kəniz, a Sərmünaz, nədir bu? Dedi, hə, o dedi, gözəl bir baxsa da açar məndədə o qapını açar. Dedi, qurban onun sənə nə olar? Aç oranı, dedi, baş üstü. Bəli, qapını açdı. Girdi birinci, belə deyək ki, o sahiyə, otaq döyü, ha bu, yəni o sahə deyəyin ki, baxçada 40 otaq olmaz, sahə olar. Girdi bu sahəni, gəzdi, çox ləzzət elədi buna. Deməli, səhər gəldi o sahədən öbürsü tərəfə bir qapı. Yəni, birəliklə 39 qapını açdı, gəzdi, gül-gülü çağırırdı burada, bülbül-bülbülü. Hər çiçəkdən, hər otdan, hər ağacdan, hər meyvədən burada vardı. Gəldi həmin 40-cı qapı ki var, gördü o qapıların kiliti, işlənmiş kilit oxşayır. Amma bu qapının kilit, bir kiliti var bunda, elə bir mildi bu kilit açar, dəymir. Kəniz qapı dedi, yox, o mənlikdir. Atam anamın qoraqdır, dedi, sən öləsən, dedi. Qulağımı dedi, böyükkən qulağımı bu deyirlər, sənə qurban olur. Nə qəzən, yalvardı mümkün olmadı. Xayiş, millət dedi, xeyri. Gecəni gəldi, yatdı, Nərgiz. Mən o 40-cı bağa sahiyə girmək istəyirəm. Dedi, yox, yox, olmaz. Əşin, iş olmur, baxsa deyil, dedi, baxsa deyil. Niyə olmur bəs? Dedi, olmaz. Nəhayət, saqqızın oğradı ey Sərmünaz xanımın bir gün, yəni kəlcə istəyirəm, kənizin, Sərmünaz kənizin. Saqqızın oğrayıb ondan 40-cı qapının açarını aldı. Kiliti açıb girdi içəri, gör, döyün dağılmasın sən. 39 qapı ki vardı o sahələr, bunun yanında heç nədir. Burada tamamilə ayrı bir aləm var, elə çiçəklər var burada, elə güllər var burada, elə çəmənlik var burada ki, bütün bu çəmənlik, çiçəklik, Tahiri elə bil ki, hər şeyi yadından çıxartdı. Elə təzəcə unutmuşdu Zöhrəni, bir də gördü ki, bir bülbül bir gözəl çiçəyin başında oynayır. Qorur çiçəyin o tərəfinə, qorur çiçəyin bu tərəfinə, bu çiçəklə oynayır. Birdən çiçəkdən bir ləçək götürdü bülbül. Başladı ləçəyi qalxır, yuxarıda fırlanır, oynadır, ləçəyi bıraxır dındığından aşağı. Sonra oynayır, oynayır, ləçək yerə çatmağa çatanda şığıyıb tutur ləçəyi, yenə qalxır. Bax, belə bir xeylər oynadı. Birdən bülbülün səmti bir qaratikan çoru tərəfə getdi. Və birdən həmin ləçəyi, gülün ləçəyini bıraxdı dindiyindən. O anda birdən baxdı ki, artıq gülün ləçəyi qaratikən koluna çatmaq üzrədir. Nə hər özün şığdısa ləçəyə tərəf, gülün ləçəyə tərəf çatdıranmadı. Qaratikən kolu bülbülün köksündən, deməli, batlı kürəyindən çıxdı. Tahir səhərdən bu hadisəni yaxınlaşdı bülbülə, gördü bülbül can verir, götürdü bülbülə əlinə.
Gülşən çağında nə gəzirsən bağı bülbül? Oxudun əqlim apardın, səsin gəlsin barı bülbül. Bülbül, sənin işin qandı, aşiqlər oduna yandı. Nədən hər yerin əlmandı, köksün altı sarı bülbül. Bülbül, sən dala səkərsən, göz yaşın kola tökərsən. 11 ay cəfa çəkərsən, bu bir aydan sarı bülbül. Bülbül can verirdi qadına, tahir göz yaşı tökürdü bülbülün üstündə. Xəbər çatdı nəyi sarma ki, önündən olmasın. 40-cı bağda vayşüən. Nəyi sarma vaxt özünü çatdırdı ki, işikdən keçir də. Səhrimin azad edir, çəpər, səhrin düşündü. Bu sənə demədim o səhrim verim. Dedi xanım, işikdən keçir. Aldı görək Tahir. Yaşıl, qolların boynumdan aşır, ağlamaq mənə yaraşır. Qoy ağlayım, barı, bülbül. Bülbül, sən məni qandırdın, gülşən bağın dolandırdın, axır oduna yandırdın, yazıq. Xan Tahiri bülbül deyəndə, qurban olum Tahir. Bülbüldən ötürü adam belə ağlayar. Dedi Nərgiz xanım, o bülbülün halını ağlamaqdan ötürü gərək Tahir həyatı keçir desən, Tahir sevgisi yaşayasan, qadan alın. Görək, bir azahlı dübeyti üstündə bir də bülbülə söz deyir, nə deyir, dətər deyir.
Viranıya bənzədiyində o bağı ye. Hansı o bağdı ki, orada gülgülü bülbül bülbülü çağırdı, gülşan bağı idi, gülistan rəmdi. İndi viranıya dönüb Tahirin gözündə. Viran bağda gəzən bülbül, sən ağlama, mən ağlarım. Bağrın başın əzən bülbül, sən ağlama, mən ağlarım. Bülbül geyinifdi qara, bağrım oldu para para, a bülbül sən gülə həsrət, mən yara, sən ağlama, mən ağlarım. Aldı görək, üçüncü sonuncu bəndi, tapşırması necədir? Dağı Tahirin çeşmi çırağı, sən ağlama, mən ağlarım. Nərgiz baxdı, gördü köyün dağılması sənin. Gözlərindən qan yaş tökür. Tahiri yola gətirmək mümkündür. Tahir, bunun sənə əkşi atəlinin ürün çıxıb gedib, nədir bir mümkündən ötürüb. Çomad gündə 52 heyvan vurur. O deyil, o üçün əkində, heç görə ağlayır o. Ki bir mümkündür ölüb də. Dedi, qurban olum, getməliyəm. Çox yalvardı, yaxardı, gördü yox, ey. Bunun əlindən çıxıb getmək mümkün olmayacaq, burada bir şirvan gözəlləməsindən. Bir bala Nərgizə, yəni Nərgiz də hələ cavandır, gözəldir. Ona görə də bu bala Nərgizdir, yalvar ona, qurban olum sənə, icazə vermək gedir, qalmaq mümkündür. Bəli, Nərgiz görür Tahiri, heç cürə saxlayamayacaq. Çox xahişimdə, Tahir də görür ki, ağlamaqla, sıtxamaqla bunu əlindən qutarmaq mümkündür. Ona görə istəyir, Nərgizə bir tərif desin. Onu tərifləsin, heç olmasa, bəlkə təriflə, filanla Nərgizin əlindən qutara bildi. Alıb görək Nərgizə, ay usta, nə deyir? Bir şirvan gözəlləməsi ilə... Thank you.
Nərgiz baxdı ki, heç bir yolla Tahiri saxlayamayacaq. Bir xahiş elədi ondan ki, Tahir, sən ki bu Zöhrə Zöhrə deyirsən, ged o Zöhrənin dalıcan, amma unutma ki, heç olmasa bir Nərgiz xanım da var. Deli heç rəyini unutmaram, bu yaxşılığınızı, bu hörmətinizi, bu mənə qoyduğunuz sədaqəti, məhəbbəti heç vaxt unutmaram. Tahir oradan Nərgizin əlindən qutarıb yola düzəltməkdə olsun. Gəldi çıxdı Qarıyman vilayətinin dağlarına. Gördü onun öz çobanı dağda boynu tarır. Çoban salam mələyküm, çoban baxdı Tahir tanımadı. Çoban qadın alın, mən tanımadım. Dedi, valla baxıram, heç səni tanıya bilmirəm. Onda qoy, tanışdır verim sənə də. Başına döndüyüm çoban, çoban, səni səfa gördüm, ədalət bildiyim çoban, mən səni bir vəfa gördüm. Gel elə, mənim bir vəfa olmağımı hardan bilirsənə ki? Qışqırıb bəyirmə dedi, qoyunların mülkər hamısı boğazlı baladan çıxar dedi. Səskü salma bu dağın başında. Çoban, qadın hanım, qulaq asey, heç mənim səsim zadım sənə tanış gəlmir. Dedə ki, o qədər başıma dönüm səskü eşidirəm mən bu dağlarda, nə bilim kimsə. Hey çoban. Havar havar,
yaralarım oldu qabar. Çoban, Zöhrədən mənə bir xəbər. Çoban, səni səfa gördüm Zöhrə deyəndə. Çoban bir diqqətinə baxdı. Ələ, öyüm Allah yıxsın, ələ. Tahirə oxşayır bu. Tahir gördü ki, çobanın balaca, bunu tanımaq, elə bir tanımaq. Kim aldı çobanlar, aldı qəbrana sözü tapşırmasın. Yəni möhrün necə bir çaylara sahib. Tanımadın xan Tahiri, mən səni bir vəfa gördüm. Çoban düşdü Tahirin ayaqlarına, qurban olun Tahir, qadın alın, nə qədər dəyişmisən sən bu müddət ərzində, valla səni tanımadım. İnşallah yaxşı olar. Neyliyək dedi, ümid dağılmasın, neyliyək nədir? Dayan, bir kəs mənim paltarımdan geyin, papağımı da başıma elə bas filan ki, sürsifədim, yürükməsin. Əki, səni ələ axtardı, sən öləsək Həzəm Sultanın əlini keçdi qutardı. Dedi qurban olun sənə, daha ələr səndədir, gör neyirsən bunu, idaxarını. Öz paltarından bir dəs giyindirdi buna, hansı ki o qoyun sağında istifadə edildi paltar vardı, qoyun da sağında əmişdə falandı. Bir hər nədir ki, deyəcəm ki, təzə çoban tutmuşum, 2000 qoyunu da tək baxa bilməyirəm. İndi bunu gətirin, mən çoban eləmişim özümə. Bəli. Gətirdi nənəsinin qulluğuna, dedi nənə, bir müjdə desəm sənə, sən də qoyun yora, ağzından çıxar çıxmaz. Dedi, oğul, başqa dur, ağzından müjdə deyirsən. Müjdə boş xəbərə deyirlər, şart xəbərə deyirlər. Dedi, valla şart xəbərdir, amma qorxaram başıma dönüm, sən saqqızı yoxlayanlar. Əbi, nə olur? Dedi, Tahir gəlincə. Nə danışırsan, nə danışırsan, dedi, hə, vay. Dedədə öldürərlər qırarlar bizi sən. Devinən ona görə yalvarırım da sənə ki, görüm sənin ağzından bu çıxacaq, çıxmacaq. Dedi, valla səndən qorxama yoxur, mənim dedi, ayağımın biri burada, biri qəbirdə, ümrisindən mənim. Amma səndən qorxaram, oğlan olmaz. Bir nəfər balamsan, dedi, ay rəhmətli qızı. Ağzından çıxmayandan sonra bir Allah bilir, bir sən bilmək. Üçüncüdən başqa, bizdən çıxmayandan sonra kimdən çıxacaq? Dedi ki, oğul, yaxşı, bir-iki gün qalandan sonra çobana dedi ki, qardaş, qurban olum sənə, mən burada qalmağa gəlməmişəm, deyil. Zöhrəyi boş verir, məni çöllərə salın, məni dəli yiyən, məni ataman öldürdürən. Oldu qurban olum sənə, ondan mənə bir xəbərlə nə danışırsan sən, qadın alın Zöhrə də. Bəlk darxırdı. Çıxdı sarayları gəzinə, qəsir sarayı. Gəl ayrısı da bir, ona Şirvan gəl ayrısı da deyirlər, sarıncı gəl ayrılır. Necə deyir bu qəsir saraydan, necə soruşur Tahiri, necə xəbər alır? Axı, səndə şahbazın gəzirdi. Müzik
səndən xəbər alayım. Səndə gəzən xanlar xanı necə oldu? Könül qəmli bu viranə gələyim. Səndə gəzən xanlar xanı necə oldu? Necə oldu söhbətim, necə oldu sazım? Necə oldu ördəyim, necə oldu qazım? Səndə gəzən xanlar xanı necə oldu? Aldı görə göbrü bəndi, necə deyir? Çəksin dərdi, qəmi, bəzarı. Getməz bu könlümün heç vaxt qubarı. Söylə görüm, neylədiniz xantalı? Sizdə gəzən xanlar xanı necə oldu qarı? Oğlunun paltarını Tahirdən soyundurub, qızının paltarını geyindirdi. O qız o dayan, mən gedim bir balaca orada baxın görüm vəziyyət necədir, sonra gəlib sənə aparıram. Gördü ki, o vaxtlarda da adətdir şah qapısında iki daş qoyulardı, elçi daşı, yolçu daşı. Yolçu daşının üstündə oturanlar məlumdur ki, yəni pay yığmağa gəlir. Buna paydan, küşədən nə lazımdır verib yola salardılar. Biri də vardı elçi daşı, ora elçilər gəlib əyləşər. Bəli, bir təmənnadan ötür, bir sözdə söhbətdən ötür, yəni bir siyasətdən ötür gələnlər. Qarı gəldi, əyləşdi elçi daşının üstündə. Zöhrə xanımın qəsir sarayının qənşərindəki elçi daşının üstündə hakim sultanı yox. Bunun üçün Zöhrə xanımın da, Zöhrə xanımın da adətdir də, qadınlar belə valideynlərin uşaqları da görürsən, şah uşaqları, onlar da uşaqlıq yerinə yeri gələrdi. Onlar da görürsən ki, bəzi-bəzi işlərə baş qoşurlar da. Biz yetimik siz atalı, analı. Bu məclisə quru qılman gələli. Qolları bazı bəndli, qızıl tanalı. Allah məni sizə qurban eləsin. Tahir deyir, sandıqdan çıxan Tahir, köl ətrafında Banu xanım bunlara rəhbərlik eləyir. Ətrafındakılar da hamısı o qədər xoşqılıq, o qədər mehriban. İnsanın sifətindən bilinir, qadınlarım onun daxil həmişə sifətinə vurur. Bir də görürsən ki, adam sifəti qapqara qaralır, o ürəkdir, daxil edib, onun sifətinə çıxır. Baxır ki, bunların hamısı nur deyilə bilir, baxır. Necə deyir qanan? Biz yetimik siz atalı yanı. Thank you.
İkinci bəndi necə deyir? Sözünə dərd əlindən yuxu getməz gözünə mən aşığam Hətəm Sultan qızına Allah məni ona qurban eyləsin Allah məni sizə qurban eyləsin yox ona qurban eyləsin deyəndə Barı xanım dedilər söylə kimdir deməli 41 nəfər burada adam var 40 kəniz bir mən 41 nəfərin biri sənin xoşuma gəlmir söylə kimdir Əz halmını təbii aldım. Döymək istəyəndə bunu qədən alın. Aldı görək. Nəyi? Tahir, necə gəl bunu qədən alın. Elə görək, elə qədən alın. Sözləri söyləyim, məhşər günü mən şikayət eyləyim,
Zöhre ilə qoysunlar məzarə məni. Gördü bu zalim oğlunun siftə sözü də Zöhrədir, sonra sözü də Zöhrədir. Aldı görək o birisi bəmi, necə deyil? Beşiğimi yığadım, çörəyimi zəhərlərə doğradım. Hətəm Sultan qəzəbinə uğradım, atdı seldən selə ümmanə məni. Bana dedi, dayan görməyik, bu Hətəm Sultan kimdir? Zöhrə kimdir? Bir məni aydınlaşdır, başa sal. Başına gələn əhvalatı izah elədi, hamısını bilər-bilər. Zöhrə kimdir, Hətəm Sultan kimdir, mən kiməm, bu çöylərə hardan düşmüşəm, necə düşmüşəm? Dedi, mənim beləliyimə baxma, mən Çin padişahının qızı Banu xanımam, özü də sərkərdiyəm mən, qoşun, hamısı mənim ixtiyar altındadır. Atamı da yeganə evladıyam. Sən öləsən, qoşun çəkib gedirəm Üz Qaramana, yəni Qarayman vilayətinə. Gedirəm orada, mən o Zöhrə xanımı səhəçin baxacam, əgər Zöhrə xanım sən deyən kimi gözəl oldu, bəli, məndən gözəl oldu, belə Allah sizi xoşbəxt eləsin, sən eləsən, 200-ün də 50-ci bir-birinizə verib, 40 gün, 40 gecə üçün dur eləyəcəm, amma sən eləsən, Tahirsən, Mahirsən, Zahirsən eləsən, əgər Zöhrə məndən balaca çirkin oldu, bir balaca onda nöqsan tutdum, atam anamı yoraqdı, sənin də boynu yuracaq, Zöhrənin. Tahir özünə inanırdı, Zöhrəyə inanırdı, dedi xanım, qurban olum sənə, gel o qarımın. Bax, bu boynu boğulunca, qoldu yüklərsin mənə başa. Bəli, qoşa çəkdi Banu xanım, Tahirin yanında, düz qarımına. Qaraman vilayətinin sərhədlərində mühasirəyə aldı ölkəni, Çin ölkəsi o vaxtı bilirsiniz, Çin imperiyası nə qədər qüdrətli, güclü bir dövlət olub. Bəli, Qaraman vilayətinin şahına, sultanına xəbər çatdı, Kətəm Sultanı ümid alınmasın sən. Üzük qaşı kimi məmləkətini qoşun yürüyüb. Nə istəyirlər, elçi getdi, deyil istəyirlər odur ki, o Zöhrə xanımı Tahirə verməsin. Dedik, nə tanışı sənə işin, sizin də qanlar salmışam, qardaşım, öldürmüşam, elə mümkün olan şeydir, bəli. Banu xanım yüzüm çəkdi, qəsir saraya birinci Hətəm Sultanı cəhənnəmə vasilə elədi, öldürdü. Qoşun tamamilə məğlub elədi Hətəm Sultanın qoşunu, Zöhrə çıxdı qəşərə, pah, Zöhrə qəşərə çıxan kimi qadın adı səni, gördə, doğurdun Tahir deyəndə ki.
gözəlliyi qarşısında Banu xanım Azizli gördü, doğrudan da Zöhrə Tahirə yaraşır. Tahir Zöhrəyə yaraşır. Bunlar bir-birinə doğrudan da əm qızı, əm oğlu göbək kəsinə bilər. Onların əllərini bir-birinə verdi. 40 gün 40 gecə onlar üçün Qaraman şəhərində toy elədi. Onları bir-birinə tapşırdı qadın alın. Ondan sonra da bir aşıq çağırdı. Dərdin qalıyan bunun üçün bütün. Zöhrə ilə Tahirçin 40 gün 40 gecə toy çaldırdılar. Axırda da aşıq bir... Axırda aşıq nə oxuyar ustad?